Daxili İşlər Nazirliyinin təqaüddə olan polis nəfəri Əhməd Maşiyev illərdir ki, üzləşdiyi problemlə bağlı studiyamıza üz tutub. Əhməd Maşiyevin şikayətinə görə o təqaüdə çıxarkən iş saatindən artıq işlədiyi müddətlər üçün ona əmək haqqına əlavələr hesablanmalı olduğu halda hesablanıb verilməmişdir. İllərdir ki, Daxili İşlər Nazirliyinə bu barədə etdiyi müraciətlər nəticəsiz qalıb. Daxili İşlər Nazirliyindən ona verilən cavab bu olub ki, Nazirliyin daxili büdcəsində vəsait problemi olduğundan ona həmin pul vəsaitinin ödənilməsi hazırda mümkün deyil. Daha ətraflı Fəridə Nizami qızın təqdimatında fakt və qanun verilişində şikayətçinin öz dilindən eşidək. Salam, Ümid Televiziyasının dəyərli tamaşaçıları. Studiyada mən Fəridə Nizami qızı fakt və qanun verilişi ilə sizlərin görüşünüzə gəlmişik. Hər zaman olduğu kimi maraqlı mövzularla və bizə müraciət edən şəxslərin problemlərini işıqlandırmaqla olan həll yoluna çalışırıq. Bugünkü müsahibim də bir uzun müddət Daxili İşlər Nazirliyində fəaliyyət göstərən, hazırda təqaüddə olan polis nəfəri Maşiyev Əhməd Mütəllimoğludur. Qeyd edim ki, 1995-ci ildən polis sahəsində daxili işlərdə xidmət etmişdir. Hazırda görək, Əhməd müəllimi kimincidir? Əhməd müəllim, nədir sizin probleminiz? Bir-biri yüzə göstərdiyi bir diqqətə görə təşəkkürlü bildirirəm. Və bəlkə də mənə qadımda da məsələn maraqlı fədür təqdim edir. Mən Maşiyev Əhməd Mütəllimoğlu 1967-ci ilə anan olmuşam. Özüm hərbi xidmətimi Afqanistanda keçirdiyimə görə o vaxt Redukada gedən hadisələrlə əlaqədar daxili işlər orqanlarına xidmətə keçmək üçün mütəxəssislər lazım idi. Mən onda dövlət, mən də işlədiyim təşkilatdan mənim namizədimi göndərmişlər. O vaxt mən çünki milli lider Heydər Əliyevin Azərbaycana gəlişində onun qarşılamasında müəyyən tədbirlərində iştirak eləmişəm. Ondan sonra mənə rekomendasiya verdilər, komsomol, o vaxt komsomol idi, sonra dəyişildi. Gənclər təşkilatı adı ilə təklifimi vermişlər. Çünki mənim bütün sənədlərimi Daxili İşlər Nazirliyinin baş müavir idarəsinin qadrlar şöbəsində baxılmışdı və mənə qəbul edirlər ki, yararlı bir vətəndaş kimi, kollet əməkdaş kimi işə götürdülər. Mənim borcum vətənə xidmət edəmək idi, hansı sahədə olmasını atılır, mən daxil sorumluluğunda xidmətə başladım. 1995-ci ilin artıq yanvarın birində mən daxil sorumluluğunda xidmətə başladım. Və mənim öhdəmə düşən vətənə çalışmışam ki, yüksək təyvədə yerinə yetirir. Neçə il xidmət göstərdiniz? Bilətçi şərtlərlə 27 il təqvimatı 8 ay tamamlandıqdan sonra mən daxil sorumluluqlardan təqaüdə ərdə yazdım və təqaüdə çıxmışım. İşlədiyiniz müddətdə sizi narazı olduğunuz dönəmlər oldu mu? Narazılıq? Bəli, narazı işlədiyiniz müddətdə. Yox, bir xidmət belədir ki, polis orqanlarında o... Yəni, hansısa bir haqsızlıqla qarşılaşmışsınız? Haqsızlıqla qarşılaşsam da artıq mən rütbəm olduğuna görə, çiğnimdə pavun daşıdığıma görə, mən bütün o problemləri çözmək üçün heç kimə mən müraciət eləmirəm. Çünki o mənə polisə yaraşmayan işdir. Yəni sizin fəaliyyət göstərdiyiniz müddətdə, sizin çalışdığınız qurumdan sizə qarşı, işinizə qarşı heç bir... Yox, heç bir təşkilat yox. Bəs hazırda sizin şikayətinizdən ibarətdir? Bizim şikayətimiz bəlkə bir xidmət, əsas bizim xidmət işimiz 24 saat, 12 saat, 6 saatdan ibarət olub. Biz də əksəriyyəti 24 saat işləmişik. Və 24 saat işlədiyimizə görə də bizim xidmət eləməyin əlaqədar orada xidmət haqqı və əlavə xidmət haqqı da, yəni işdən əlavə ola bilər, ay ayda 11 xidmət haqqım oldu, mən işlədim 16, 6 işimdən əlavə 16. Mənə müraciət edirdik də, bizim əlavə əmək haqqı alanda axı görürük ki, biz orada göstərilmir artıq mənim əmək haqqım, necə var, stabildir. Yəni 6 saatda işləsəm, 10 saatda işləsəm, 24 saat artıq işləsəm, onlara əmək haqqı ödənilmir. Və bunun rəhbərliyə bir müraciət edənlər, rəhbərliyə bir də bir müraciət eləmişdir ki, təqaüdə çıxanda hamısı hesablanacaq. Yəni ki, Əhməd müəllim, mən aydınlıq gətirim sizin fikrinizə. Siz normal iş saatinin əlavə göstərdiyiniz xidmətə görə çalışdığınız qurum tərəfindən sizə əlavə məvacib ayrılmalıdır. Və həmin dönəmlərdə, xidmət göstərdiyiniz dönəmlərdə həmin məvaciblər sizə verilməyibdir. Sizə yoxsa sizin digər yoldaşlarınıza da? Polis haqqında qanunda yazılıb ki,
Yəni xidmət haqqı təkcə daxili işlər onlara aiddir. Bütün müştərilərdə belədir ki, işdən əlavə 1 saat da, yarım saat da işlətən onu artıq hesablayıb sənə ödəməlidir. Bəli, bu nəinki polis haqqında qanun, ümumiyyətlə əmək məcəlləsində və qanun vericilə bu göstərilir ki, vətəndaş xidmət göstərdiyi sahədə iş saatından əlavə xidmət göstərirsə, bunun əlavə məvacib olmalı, ödəniş olmalıdır. Və sizin əlavə göstərdiyiniz xidmətdə sizin haqqınız ödənilməyibdir. Bəli. Yəni o dönəmlərdə siz onu almamısınız. Bu sizin qurumda, sizin çalışdığınız idarədə tək sizdən elədi, yoxsa digər yoldaşlarınız da onu bilim, uzun? Yox, bilim idarə, sırf bilim idarənin özünün qoyduğu qanun idi ki, məndə patacın bu işlədiyim şuala heç birinə bu pulu verir. Heç biri ödənilir. Heç birini ödənilir. Özür istəyirəm, hansı rayon ərazisində? Sabahlı rayon polis baş mühafizə edərək. Sabah rayon mühafizə idarəsi gedir də bizdə. Sabah rayon mühafizə idarəsi. Və siz təqaüdə çıxdıqdan sonra siz müraciət etdiniz ki, mənim sizin mənə ödəyəcəyiniz məvaciblərim var. Bəli, ödəniş vaxtı mən baxıram ki, ödəməyiblər də. Yəni 2 ay təqaüdə çıxanda artıq axırıncı 2 ayın əmək haqqını ödədilər. Mən baxdım ki, gecə növbətində mən özüm təqribi hesablamışam da bu qədər almalıyam. Gördüm ona heç biri ödənilmir. Mən müraciət elədim məktubuna. Xəbara Mühafizə İdarəsinə, Daxili İşlər Nazirliyinə, onlar da hamısı bir-bir məktub bir-birinin üstünə atmaqla axırda mənə bu cavabları verirlər ki, mən də məcbur qarşısında qaldım ki, bunu və ya məhkəmə verməliyəm, yəni də ki, mətbuatla heç olmasa bu işi çözməliyəm. Siz ilk olaraq çalışdığınız Sabayra Mühafizə İdarəsinə rəsmi şəkildə müraciət etdiniz. Sizə cavab nə oldu orada? Elə Sabayra Mühafizə İdarəsinə cavabı gəlib ki, yəni biz maliyyə vəziyyətimiz yaxşı deyil, onda açıqlığımız var, amma haçan düzələcək, onda ödəyəcək. Amma mən özüm bir polis əməkdaşı kimi oradakı işlərin içində olmuşam. Oraya yığılan pullar necə alınır, necə bölünür, ayın axırında rəis bütün polislərin əməkdaşlarının adına yazıb pulu mükafat şəklində, yardım şəklində sonra həmin pulu kartlara oturdurub götürüblər. Aha. Ona görə pul qalmış. Növbəti şikayətiniz rəsmi şəkildə oldu? Növbəti şikayətim artıq Daxili İşlər Nazirliyinə, Cənab Abunutova yazdı məktubu bu. Ona da mənim məktubu yönləndirmişlər Polis Baş Mühafizə Nazirliyinə. Oradan da rəis müavini Maliyyə İdarə müavini mənə məktub yazmışdı ki, vəziyyət eyni məktubu, eyni cavabı vermişlər ki, yəni maliyyə vəziyyətinin arasında sizə verə bilmirik. Bu Daxili İşlər Nazirliyindən gələcək. Yox, Daxili İşlər Nazirliyinin məktubu mənə yazılır, birbaşa göndərilmişdi idarə icra eləmək üçün baş mühafizə idarəsinə. Budur mu? Bəli. Baxa bilərəm mi? Bu sizə oradan Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinin baş mühafizə idarəsindən gələn məktubdur. Əziz tamaşaçılar, mən istəyirəm burada yazılan məktubu sizlər üçün də oxuyum. Hörmətli Əhməd Mütəllimoğlu, gecə növbəsində xidmət etdiyiniz zaman əlavə saatlara görə ödənişin verilmədiyi barədə Daxili İşlər Nazirliyinin rəhbərinə ünvanladığınız təkrar müraciətinizə baxılmışdır. Məktubda da qeyd olunub təkrar müraciətinizə. Demək ki, siz artıq dəfələrlə etdiyiniz bir müraciət etmişsiniz. Bildirirək ki, eyni məzmunlu müraciətinizə Baş Mühafizə İdarəsindən baxılmış və nəticə barəsində sizə burada məktubların nömrəsi göstərilib, onu səsləndirməyəcəm. Nömrəli məktublara ətraflı cavab verilmişdir. Bir daha nəzərinizə çatdırırıq ki, Sabah rayon Mühafizə İdarəsinin maliyyə vəziyyəti sabitləşdikdən sonra sizə və digər əməkdaşlara gecə növbəsində xidmət zamanı əlavə saatlara görə ödənişin verilməsi məsələsinə baxılacaqdır. Bu, mən rica edirəm operatorumuz Müqabil bəydən bunu yaxından kadra alsın bu məktubu. Bu nə dərəcədə düzgündür, mən bilmirəm. Ən azından təqaüdə buraxılmış polis nəfəri, ehtiyatda olan zabit. Zabit, polis nəfəri. Polis zabiti. Və nəzərə alsaq ki, hazırki dönəmdə hər kəsin ailə problemləri var və bugün bu şəxsin dövlətinə, xalqına göstərdiyi xidmətin qarşılığında haqqına düşəcək məvacibə onun ehtiyacı var, ailəsinin ehtiyacı var. Və həyat da mürəkkəbdir, bugündən sabaha etibar yoxdur. Bugün lazım olan məvacibə sabah gərək olmaya da bilər. Biz çalışacağıq ki, bu məsələyə aydınlıq gətirək. Biz Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin mətbuat mərkəzinə əlaqə saxlayacağıq. Aydınlıq gətirəcəyik. Ümid edirik ki, yəqin ki, burada nəsə anlaşılmazlıq olar və tez bir zamanda gözü yolda qalan xalqına xidmət etmiş oğullarımızın haqqı olan məvaciblər, yuxusuz gecələrinin qarşılığı olan məvaciblər onlara ödənilər.
Əhməd müəllim, sizə bir sual verəcəm. Çalışdığımız zamanlarda, çalışdığımız illər ərzində hansısa bir mükafatınız, fərqlənməniz, diplomunuz layiq görülmüsünüzmü, olubmu? Çalışdığım dövrlərində çalışdığım təşkilatın rəhbərliyinin birin baş idarəmidə mənim haqqımda göndərdiyi məktub şəklində təşəkkür nəmələri var. Yəni, xidmətinə razı olduğuna görə yəni, bir mükafatlandırma tarafından göndərilib. Bizim idarədə bir-iki dəfə də mən özüm şahid olmuşam, Qadırlar Şöbəndə həmin məktubu gizlədi və mənə məktubu təklif eləməyiblər. Axırıncı dəfə xidməti araşdırma zamanı baxırlar ki, 15 ildən çox işlər əməkdaşın əgər şəxsi işinə baxırlar ki, bir dəfə töhməti yoxdursa, onu mükafata təqdim eləmişlər ki, Daxili İşlər Nazirinin tutu xidmətə görə birinci, ikinci və üçüncü dərəcəli medalları var. Onu da illərə görə vermişlər. Ona da təsirlər olsun ki, bizim təqdim eləmişlər, amma mən əqlində o da ikinci, üçüncünü hamısını almalıydım və bu polis veteranı medalını alıb təqdim eləməlidirlər. Amma iş ilə gətirdik və bir dənə Daxili İşlər Nazirinin tutu xidmətə görə üçüncü dərəcəli medalını təqdim elədilər mənə. Ondan sonra mən onlara vidalaşdım. Və çalışdığınız dönəmlərdə də heç bir töhmət? Töhmətim olmuyor. Onu axtarıb, araşda da bilərlər. 95-ci ildən 2015-ci ilə ki, mənim xidmətimi araşdırmanı apara bilərlər və hansı, harada xidmət aparıramsa çalışmışım ki, polis adına ləkə gətirmək. Bu mənim bir dividim olub. Nəyim, hansı bütün çətinliklərə baxmayaraq, mən çalışmışam ki, işlədiyim qurumun adına mənə söz gəlmədi. Bizə müraciət etdiyiniz ərzədə qeyd eləmişsiniz və qeyd eləmişsən görünür ki, siz həm də bizim xalqımız üçün əhəmiyyət kəsb edən şəxslərin xidmətində, yəni onların mühafizəsində olmuşsunuz. Bu barədə də biraz danışardınız. Mən deməli, Səbəbi rayonuna xidmətə başlayanda ilk dəfə məni harada çətin yer olub ora göndəriblər. Və orada qayda qanunun şəraiti yaratmağa bizim zabitlərimiz bunun şahidi olublar, özləri də etiraf edə bilərəm, onları mütalaa göstərə bilərəm. Dəfələrlə belə deyəndə ki, məsələn, filan yaratanı göndərəcəyik, mən etiraz eləmişəm, demişəm, yox, getmək istəmirəm, nəyə dedik, əşkdən hara gitsin, oranı yaradacaqsa. Bunları mən xırdalamaq istəmirəm, ən son vaxtında məni hörməti Ümumlidir Heydər Əliyevin, mərhum qardaşı Cəlal Əliyevin atamlardakı ilə açıq danışıram, onun evinə söz-söhbət yarandı ki, bura kimi göndərə bilərik. Axırda yenə fırlandı, gəlir mənim üstümə deyəndilər. Dedilər ki, biz sənə inanırıq, orada xidməti doğrulacaqsan. Mən onlarla hazırda bir 10 ilə yaxın onlarla işlədim. Belə, əziz tamaşaçılar, biz mövzuya qayıdacağıq, bizi izləməyə davam edin. Bu mövzu burada bitməyəcək, ardı var. Salamat qalın, bizi izləməyi unutmayın. Ümid TV xəbərin doğru ünvanıdır. Onu da qeyd edək ki, münasibət öyrənmək üçün Daxili İşlər Nazirliyi ilə əlaqə saxlamağa çalışsaq da mümkün olmadı. İnanırıq ki, təqaüddə olan polis nəfərinin qanuni haqqı Daxili İşlər Nazirliyi tərəfindən ona tezliklə ödəniləcək.